Ötən buraxılışın sonunda demişdim ki, sizə maraqlı olan ölkələrdən yazın, veriliş hazırlayaq. Sağ olsunlar, xeyli ölkə yazmışdılar. Biri də durub yazıb ki, Azərbaycandan danış. Ə, zalımın oğlu, başını çıxart pəncərədən, nə gördün yadında saxla, elə bil mən danışdım da. Özü də şişirtmədən deyirəm ki, bu veriliş formatında Azərbaycandan danışmaq üçün efirin vaxtı yetməz. Bizim hər bölgəmizin öz fərqliliyindən danışsam, operator gərək düz bir həftə kameranı söndürməsin. Amma bizdə nə o boyda fiziki güc, nə də kameranın yaddaşı var. Rəylərdə yazılmış ölkələrdən birini seçmişəm. Deməli söhbət nədir? 1947-ci ildən bu yana Yugoslaviya dağılandan sonra Xorvatiya və Serbiyanın arasında yeni sərhəd xətti çəkiblər. Ortada görüblər ki, 7 kvadrat kilometr ərazi boş qalıb. Deməli nə Serbiya, nə də Xorvatiya bu torpağa yiyə durmayıb. O boyda ərazi yetim kimi qalıb ortada. Bizdə olsaydı 6 moyka üstü çayxana 20 dənə yanbayan obyekt açıb partladırdılar. Amma bizdə deyil, Avropanın düz göbəyindədir. O vaxtdan boş qalan torpağı 2015-ci ilin aprelində virtual dövlətə çeviriblər. Deyiblər bu ərazini Neyniyəy, eləyiblər ölkə. Adını da qoyublar Liberlandiya. Mənası da azad torpaq deməkdir. Vit Jetliçka da olub prezident. Bu ölkə Monako və Vatikandan sonra ən kiçik 3-cü ölkə statusunu daşıyır. Ölkə üçün rəsmi bir sayt da yaradıblar və qeyd ediblər ki, vətəndaşlıq almaq istəyən istənilən şəxs onlayn müraciət edə bilər. O gündən bu günə o saytda 390 min adam qeydiyyatdan keçib. 75 min vətəndaşlıq almaq üçün müraciət olunub. 75 min adam bu ölkədə yan-yana dursa, ya Serbiya ya da Xorvatiya ilə müharibə yaranar. Çünki ikisindən birinin ərazisindən dəqiq keçməlidir. Öz də bunların ordusu falan da yoxdur. Amma Siborqa kimi 3 nəfərli ordudansa elə olmaması yaxşıdır. Bu ölkənin 4 xarici ölkə ilə əlaqəsi var. Əlaqə deyəndə ki, salam, sağ ol. Avstriya, Türkiyə, İsveçrə və Xorvatiya. Elə bu ölkələrdən ən maraqlı əlaqə Xorvatiya ilədir. 2015-ci ilin may ayında Liberlandiyanın prezidenti Jetvetliçka sərhədi icazəsiz keçmək istəyəndə polis tərəfindən saxlanılır. Sonra sərbəst buraxırlar. Elə bundan sonra prezident artıq Xorvatiya ilə diplomatik əlaqələrimiz var deyib. Deyirəm yaxşı ki, diplomatik əlaqə qurulub. Yoxsa sərhədi keçdiyinə görə dustaq həyatı yaşayan ilk prezident kimi tarixə düşəcəkdi. Həsən Allah yığışdırdı o mahnını, saxlaya bilmirəm özümü. Nəysə dostlar, növbəti veriliş üçün maraqlı ölkə adları qeyd edin. Mütləq birini seçib işıqlandıracağam. Bütün rəyləri oxuyuram, əmin olun.